Tarixi şəxsiyyətlər, ölkələr və s. haqqında məlumatları kanalımıza abunə olaraq izləyib bəyənin. Uğra gedən yol müəyyən zaman kəsliyindən keçir. Zaman isə heç vaxt ləvbərsalmayan sürətli gəmiyə bənzəyir. Onu saxlamaq, geriyə döndərmək mümkün deyil, lakin ağıllı idarə etmək olar. Səhər oyanarkən axşama qədər qarşımızda uzun bir zaman kəsliyinin olduğunu zənn edirik və bir çox işləri planlaşdırırıq. Ancaq gün başa çatanda isə bu işlərin çox az bir hissəsini həyata keçirdiyimizi fərqinə varırıq. Vaxtın belə sürətlə ötüb keçməsinə heyrət edir, mənasız keçirdiyimiz saatları təəssüfləndiririk. Zaman qum saatındakı kimi axıb gedir. Onun idarə olunması Ən böyük məharət indini əldən verməməkdir. Odur ki, bu günün işini sabahə qoyma atalar sözünü axşamın xeyrinə səbəhin şəri yaxşıdır cəmlənən üstün tutun. Yəqin ki, böyüklərinizdən tez-tez indiki ağlım olsaydı kəlmələrini eşitmisiniz. Belə vəziyyətə düşməmək üçün zamandan maksimum dərəcədə səmərəli istifadə etmək lazımdır. Bir dəfə caz ustası Louis Armstrongun məşhur fiziq Nobel mükafatı laureatı Niels Bohrla tanış edirlər. Onlar müəyyən müddət bir yerdə vaxt keçirməli olurlar. Armstrong fizika şey də salmağa öyrədir. Burada öz növbəsində onu atom növbəsinin parçalanma üsulları ilə tanış edir. Biz vaxtımızı çox səmərəli keçirdiks deyə Armstrong jurnalistlərə danışırdı. İndi onun caz, mənim isə atom haqqında müəyyən təsəvvürüm var. Dünyada uğur qazanan əcsə insanların nailiyyətlərinin arxasında zamanın səmərəli istifadəyə dayanır. Qədim Roma filosofu Seneca da bununla bağlı olaraq deyirdi. Xoşbəxtlik uğura, uğur isə zamanın səmərəli istifadəyə bağlıdır. Zamanı idarə etməyə bacaran, insan məqsədə doğru yolunu planlaşdıran və bunun üçün lazım olan zamanı ayırmağı bacaran insandır. Planlaşdırdığınız iş ona ayrdığınız zamanla uyğun olmalıdır. Həm işin çətinliyini, həm də öz əqli və fiziki imkanlarınızı nəzərə almalısınız. Filancəs bu işi filan vaxtda gördü, mən də o qədər vaxt ayırmalıyam deyə düşünmək olmaz. İş və zaman nisbətini müəyyən edərkən işin keyfiyyətinə əsas götürməlisiniz. Dərs oxuyarkən də bu prinsipə əl də əsas tutmaq lazımdır. İki oxşar fənni ardıcıl oxumaq düzgün deyil. Çətin dərsləri əvvələ, sevdiyiniz dərsi isə və yaxud işi isə yorğun vaxtınıza salsanız, vaxtınızdan daha səmərəli istifadə etmiş olarsınız. Fasiləsiz uzun müddət oxumaq da məqsədəuyğun deyil. Bəzən vaxt uğundan şikayətlənirsiniz. Lakin baxdı sizdən oğurlayanlar var. Ciddicənib baxsanız vaxt oğurlarını özünüz də görə bilərsiniz. Faydasız televizya bölüşlərinə baxmaq, lazımsız məşğuliyyətlər, internet vəsəsisi sosial şəbəkələrdə keçirdiyimiz hədər saatlar və s. Hər halda bu işlə əfadə faydalı əməkdən sonra sizi əyləndirən, ovqatınızı yüksəltləndirən bir mükafat kimi baxınız, daha yaxşı olar. Ancaq bu məşğuliyyətə ayırdığınız vaxta ciddi məhdudiyyət qoyun. Vaxt bitən kimi ondan ayrılın. Vaxt oğurlarından biri də yuxudur. Alimlə hesablamaqla ki, 80 il ömrü olan insan gündə orta hesabla 7 saat yatırsa, ömründən 23 il 4 ay oğurlayır. Təsəvvür edin, gündə bircə saat az yatsanız, faydalı həyat dövrünə ayırdığınız vaxtda bir neçə il uzada bilərsiniz. Planlı hərəkət edən insanlar yuxu məsələsinə daha iradəli davranırlar. Etik baxışda planlı həyat tərzi sizə çox cansıxıcı görünə bilər. Özünüzü bir robot kimi hiss edə bilərsiniz. Ancaq nizamlı həyat tərzinə uyğunlaşmağa bu pis istərsəniz, qısa müddət ərzində bunun faydasını hiss edəcəksiniz. Planla hərəkət getsəniz işləriniz üstdə düşməz və yığılıb qalmaz. Beləcə nə vaxtincəlib, nə vaxt, vaxt dəstə ilə məşğul olacağınızı və nə zaman əylənəcəyinizi dəqiq biləcək, hər şeyə vaxt atdıracaqsınız. Zamandan düzgün istifadə qətiyyən ifrat dərəcədə çalışmaq, özünüzü sosial həyatdan ayırmaq, televizordan imtina etmək deyil. Zamanın səmərəli istifadə onun hansı hissəsini bunlara sərf edəyəcəyini qabaqdan bilmək və bu vicdiyyə görə hərəkət etməkdir. Məqsədə çatmaq və uğur qazanmaq üçün bu vacib amil həqiqətən çox çalışmaq yox. Zamanın yüyəninə əlinə alıb səmərəli çalışmaq Çalışın yaşadığınız hər dəqiqəni maksimum dəyərləndirin. Unutmayın ki bu ömür insana bir dəfə verilir. Həyatda play again düyməsi olmur. Bilikdə və izləmədə qalın.